Sən məni məcbur etdin. Özündən qərazlı tərzdə lovğa-lovğa danışmağa başladı. Bu söz mənim qorxumu yarıba-yarı azaltdı. Əlimi maşının içinə uzadıb qadınıma göstərdim. Mən heç. Ən azı bunun halını fikirlətməli idi. Az danış, düş qabağma, köstəbək. Boy mənə hərəkət təmir verərkən barmağı ilə pəncəyənin düyməsinə işarə etdi. Kişi Məni vağad etmə, bunu yenidən açım. Məqsədini aydınca başa düşdüm. O məni hədələyir ki, təzətən üstümə silah çəkə, çaresiz qalıram. Bir çıxış yolu fikrimə gəlmir. Elə çaresiz tərzdə də deyirəm. Mən sənin ixtiyarında bu işlərə ehtiyac yoxdur. O keçə düymələri hər saatda açıp bağlamaq nəyə lazımdır? Biz dillə də bir-birimizi başa düşə bilərik. Sonra barmağını irəli uzadıb silaha işarə etdi. Yalnız anormal adamlar bu dildə danışarlar. Əli ilə böyükəmə bir dürtmə vurub uca səslə dedi: "İndi adam olub, adam balası kimi danışırsan. düş qabağıma." Yeni xanım onu fikirləşib deyirəm: "A qardaş, biz onun halı necə olacaq? Gecə vaxtı kimsəsiz yerdə qadın xeylağı tək tənha. Kişi çox hirsli aldı qayıdıb, sualıma sualla cavab verir." Məcaz görmürsən, yağış yağır. İstəyirsən ikimiz də curummuş su olaq. Bir az üstdə maşın var. Onun içində oturub söhbətimizi edəcəyik. Bir söhbət. Sənə 1-2 sualımız var. Ona cavab verərsən, qayıdıb öz yolunla hara istəyirsən gedərsən. Tərcüməni bürüdü. Yenə dil bovaza qoymayıb sual etdi. Nə söhbət? Bu dəfer çəsmi adda dolsa qaldırdım. Maşının qapısını açıb xanımma dedim: "Bir az gözlə, mən gəlirəm." Elə bil mən getər gəlməz yola düşürəm. Xanım əlini üzünə atır, ürək ağrıdan bir səslə deyir: "Məcər bir şey olub, səni hara aparırlar?" İçini qara qara fikirlər gürümüş qadınınmın qorxusunun əsassız olduğunu nişan vermək üçün səsimi qaldırdım. Niye uşaq kimi çığır bağır salsan? Dedim ki, indicə qaydıraq. O daha heç nə deməyib, maşının oturacağının arxasına başını söykəyir. Mən tanımadığım adamın köstəbək boyun qabağına düşüb, onun əvvəlcədən işarəli işarələdiyi yolu tutub gedirəm. Əsəbimdən özümə zorla nəzarət etsəm də, amma bu yerdə onun vacibliyini dərk edirəm. Çünki bir balaca səhv həyatın bahasına başa gələ bilərdi. Küçədə yağış və addımlarımızın yağış soyunu şapbıldadaraq saldığı səsdən başqa qulağa hər hansı bir canlı səsi dəymir. Təkcə addımların, adamların yox, elə təbiətdəki bütün canlıların da ürkünə leysan vəlvelə salı. Öz hayhəşiri ilə qorxudu. Kimini evinə, kimini yuvasına, kimnə də tapdığı dəlmə deşiyə salmışdı ki, vücudunu qorusun. Lakin təkmän canlıya müəssər olmamışdı ki, evimdə quru oturum. Gecənin bu vədəsində əsir kimi belə silahının qabağına düşüb qeyri-ixtiyarı balıq kimi su içində çabalayırdım. Bir müddət beləcə gedəndən sonra o küçənin kənarında saxlanmış qara uzun maşının yanında dayanmaq əmri verdi. Maşın mexaniki işləyib onların təmir ilə məşğul olduğu üçün ona baxdığım ilk andaca ağlımın kəsdiyi bu oldu ki, belə maşınlar çox benzin işlədirlər. Maşının təzəliyi və quruluşu diqqətimi çəkdiyinə görə bir anlıq bura nə üçün gəldiyimi unutdum. O qapını açıb keç dedi. Mən arxa oturacaqda. Mən arxa oturacaqda oturmaq əmri vermişdi. Əyilib ayağımı maşının içinə qoyanda canımı titrətmə tutdu qorxudan dil tutağım əzdə. Yalnız indi mənə veriləcək sualların necə olacağını düşünməyə başladım. Çünki üç nəfərlik artıq arxa ar oturacağın o biri başında bir kişi oturub, yanına isə avtomat Kalaşnikof silahı qoymuşdu. Məni görən kimi əl atıb silahı yerindən qaldırdı. Onu iki qıçının arasına qoyub dedi: "Otur yanımda." Şunun yan e, keçib kişinin yanında oturdu. O biri böyürümdə isə məni qabağına qatıb gətirən köstəbək boy kişi əyiləşib, arxasıcə maşının qapısını çəkib, möhkəm vurdu. Mənim nəzərlərimə ə, başqa bir şey gəlmədi. Düşünə bilmədim bu anda. Amma görünədə nəzarmə ilə gəldi ki, əvvəlcədən maşında olan kişinin fikri bizdə deyil. O yanındakı polis əlaqə telefon aparatını bir əli ilə qurdalayırdı. Amma yenə də nəzə, nəzərə gəlir ki, fikri heç onda da deyil, tamamilə başqa yerdədir. Bu səhnəni görəndə məndə heç şübhə yeri qalmadı ki, onlar İranın xüsusi orqanlarının adamlarıdır. Bunu özüm üçün qətilləşdirən kimi zehnim qarışdı. Beynimdə cürbəcürə qorxulu fikirlər yuva saldı. Onlar Sözə başlamamışdandı, mən öz özümü sorğu suala tutdum. Urmaya düşmənçilikcə kimsə məni satıb, ya da hardasa mollalar rejimə qarşı əyərəsiz söz demişəm. Bu hay-hayda ananın sözü yadıma düşür. Oğul, daim ehtiyatlı, divarda siçan var, siçanın da qulağı var. Buna şəq vaxta inansan da, amma ağlım kəsəndən sonra hər şeyi boş hesab etdim ancaq anamın bizi ehtiyatlığa çağırması ilə bağlı uydurduğu nağıllar ən çox bundan ibarət idi ki, hər yerdə qulaq var və onların hamısı da monarx rejiminə işləyir. Nəhayət ki, məni bura gətirən köstəbək boy səbirsiz halda dillənir, özünü təqdim etdirmək üçün pasport, şəxsiyyətimi təsdiq edən sənəd istəyir. Çürücülük vəsiqəmi ona göstərirəm. O Çox diqqətlə sənədə baxır. Eyni halda o biri kişi avtomatıq qıçlarının arasına qoyan mənə sənədə və əlimdəki şəkillərə baxır. Bir ne neçə kiçik sorğu sualdan sonra sülücülük vəsiyyəti özümə qaytarır. Bu zaman məni gətirən adamsa düşüb qapını açır. O əlini gəldiyimiz yola tutub işarə verir. Gedə bilərsə biz səni başqa adam zənn etmişdik. Maşından düşəndə o, o əlini mənə uzatdı. Mən isə ikrahla, məyilsiz ona əl verdim. Əlimiz çıxanda çaq qoruğu ağırlaşdı. Elə bildim ziginli kök anac qurbağa yumurlanıb ucumda oturdu. Bədənim ürpəndi. Əlimi əsarətdən azad etəndə isə dedi: "Ağay Əli." Urmuy ixtişaşında Sənin qabaqcadan xəbərin vardı? Sə bir reaksiya göstərməyib məndən bu sualı soruşaq. Həm də ayrılanda fikirlətdim ki, istəyir bu vəziyyəti mənə yaratdığı üçün özünü üzrlü göstərsin və nişan versin ki, bütün bu halın yaranmasında pis niyyəti yoxdur. Mənim ixtişaççı olduğumu güman edirmiş. Cavab verməyə macal tapmamış, o mənasız, mənasız mənə baxıb deyir. İxtişaç təlanların başçılarından birinin adı Rızadır. Özü də mühəndislik oxuyur, bu yaxınlarda yaşayır. Axtar, axtardı, evdə yox idi, amma çox güman ki, bu yaxınlarda keçlənib. Elə bir yer göy altüst olub üstümə gəldi. İnanmaq çox çətindir, amma həqiqət var. Onlar mənim bacığımı Rızanın dalıca düşüb bilər. Bilas duruxdum. Unutdum ki, kimlərin qabağındayam. Buuncu səhər daha çox bəxtiyatmış bacımın fikrin etdim. Onun halı gözümün qabağına gəldi. O zavallı həmişə deyir, bir şey qalmadır zəmin mühəndis olmağına. Görəsən, ev axtarlayan bacım indinə haldadır. Üreyimdir zəmin dalıyca qarasıca deyinib onu danlayıram. Üzünə böyük problem çıxarıb, başına bəla açıb İlə bu an köstəbək boy mənim fikir kələfimi əsəblərimə toxunan səsi ilə kəsir. Ağay Əli, çox fikrə getmisən. Olmoğumu tanıyırsan? Çaşdığım çaşqınlığım imkan verdi ki, məndən şübhələsin. Onun hesab olunmamış sualı qəfildən məni tutdu. Əslində sual məni silkləyib qərq olduğum aləmdən ayırdı özünə gəlib inandırıcı təz, tərzdə çapap birdin. Bu cür adamları tanımıram. Ancaq xanım mə fikr etdi. Nigaranam. Yəqin ki indi o məni o mən tərəfdən çox narahatdır. Benimə görə gəldi ki köstəbək boyun şübhəsi məndən rədd oldu. Elə onun içində qışqırdı. Açışı. Bəs onda niyə məyət əlsən? Çıx get də. Dorağa